Növbəti hədis, Allah Resulü buyurur ki, sallallahu aleyhi və səlləm, "Veylun lil-aqabi minən-nar." Cəhənnəm odunda yanan topuqların vay halına. Yəni bu nə aiddir? Bu dəstəmaza aiddir. Yəni elə insanlar var ki, dəstəmaz alanda müəyyən əzaları yuyanda fikir vermir, görsən ıslanmır. Bu hədisi Allah Resulü niyə deyir? Bir nəfər görür ki, dəstəmaz alır, ayaq hissəsində, topuğunda yuyulmamış yer qalır. Və ona görə bu hədisi deyir ki, biləsən, yəni insan dəstəmaz alanda bütün əzalar tam yuyulmalıdır. Yəni quru qalmamalıdır. Və kim belə necə gəldi, bax belə dəstəmaz alanlar var, bəzən fikir verirsən və görəndə də tənbih eləyin. Deyirən, qardaş, belə dəstəmaz almırlar. Yuyanda bax, yuyulmamış yerlər qalıb əzalarında. Digər əzalara da aiddir, dəstəmaz əzalı. Görürsən, üzünü yuyur, tam yumayıb, deyirən, qardaş, şiddətli hədis var. Ayaqlara varid olsa da, ümumi aiddir ki, yəni ehtiyatlı ol. Və əllərin yanında görürsən, dirsəklər yumur, müəyyən hissələr quru qalır. Deyirən, qardaş, düz dəstəmaz al, belə dəstəmaz almaq olmaz. Digər rivayətlərdə gəlir ki, Allah Resulü görür ki, bir nəfər dəstəmaz alır və qəpik qədər, görür ki, o qədər bir qəpik qədər yeri quru qalıb ayağında. Deyir ki, get, yenidən dəstəmaz al. Bir rivayətdə gəlir ki, namazı və dəstəmazı yenidən almağa əmr edir. Dəstəmaz al və namazı yenidən qıl. Çünki dəstəmazsız namaz qılmırsan, demək dəstəmaz namaz da namaz deyil. Və həmçinin bu hədis göstərir ki, insan dəstəmaz əzalarının yanında tam yumalıdır. Quru yer qalmamalıdır. Hədis göstərir ki, yəni bu cür halda dəstəmaz almaq böyük günahlardandır. Niyə? Çünki əzab var. Bəzi adamlar görsən necə gəlib dəstəmaz alırsan ki, Allahdan qorx, ehtiyatlı ol. Şiddətli hədislər var. Bax dəstəmazın yoxdursa, deməli namazın da yoxdur. Öz əməlini batil eləmə.